seyrən gəhat fula burada. Ekologiya Nazirliyinin işçisi də oradadır. Baxın, Ekologiya Nazirliyinin formasında qaçdı getdi. Bu kadrları BBC News Azərbaycancaya təqdim edən ətraf mühit fəalı Cavid Qaranın iddiasına görə bu video Qax rayonunun Acınoxur yasaqlığı ərazisində çəkilib. Cavid Qara bildirib ki, Ərəb ölkələrinin birindən gələn turistlərin ov çadırları, ov şahinləri, istirahət yerləri, xidmətçiləri onların Acınoxur çölündə ov etmələrini göstərir. Ya selam, ya selam, ya selam, ya selam. Şahatlar teyirsiniz. Onun sözlərinə görə Azərbaycanda ov mövsümü fevralın 28-də bitdiyindən xarici turistlərin ov etməsi qanunsuzdur və rəsmi qurumlar buna göz yumub. Ətraf mühit fəalı hesab edir ki, Qax Dövlət Təbiət Yasaqlığı ərazisində qanunsuz ov edilməsində Ekologiya və Təbii Sərvətlər Nazirliyi birbaşa məsuliyyət daşıyır və qurumun səlahiyyətli şəxsləri bu məsələdə fəaliyyətsizlik nümayiş etdiriblər. İlkin olaraq biz ora getdiyimizdə ancaq çöl göyərçinlərinə edilən vəhşilikləri, onların ov şahinlərinə parçalanmalarını qeydə ala bildik, video çəkiliş edə bildik. Ancaq digər onların ov səhnələrini qeydə ala bilmədik və bundan istifadə edən Ekologiya Nazirliyi məsələni göyərçinin, belə deyək də, göyərçinə rəhimsiz davranış səviyyəsinə endirməyə çalışdı və hətta onda belə bunun çöl göyərçinli olduğunu açıqlaya bilməyəcək bir siyasi iradəni nümayiş etdirdilər və buna ev göyərçin adı qoydular. Və onda artıq bizə tam məlum oldu ki, bu məsələnin arxasında birbaşa Ekologiya Nazirliyinin təşkilatçılığı və yaxud da ki, iradəsizliyi dayanır. Çünki onlar artıq onları müdafiə eləməyə keçmişdilər. Nazirlik BBC News Azərbaycancanın sorğusuna cavabında bildirib ki, bu qurum məsələyə dərhal reaksiya verib və turistlər martın 21-də cərmələnib. Bundan sonra Nazirlik 2 nəfəri də ov etdiyinə görə cərmələyib. Nazirlik ilk dəfə yaydığı məlumatda 2 nəfərin göyərçinlərlə rəhimsiz rəftarla bağlı cərmələndiyini bildirmişdi. Cavid Qara deyir ki, Snapchat sosial şəbəkəsində turistlərin Azərbaycanda ov səhnələrini paylaşdıqları kadrları tapıb və onları sosial mediaya yükləyib. Yayılan və sosial mediada geniş müzakirələrə səbəb olan video kadrlarda turistlərin ov etmələri təsvir olunur. Ekologiya və Təbii Sərvətlər Nazirliyi bəyan edib ki, ölkəyə turistlərin gəlməsi, onların hərəkəti, buna icazələrin verilməsi Nazirliyin səlahiyyətləri xaricindədir. Nazirlik BBC News Azərbaycancaya bildirib ki, yalnız 2 xarici vətəndaşın ov fəaliyyəti sübuta yetirilib. Məlumata görə onlar İnzibati Xətalar Məcəlləsinin ov qaydalarının kobud şəkildə pozulması maddəsinə əsasən cərmələnib və Nazirlər Kabinetinin 176 saylı qərarına əsasən dəymiş ziyan 4000 manat hesablanıb. Nazirliyin cavabında deyilir. Ərəb turistlər üçün o şeyxlər, belə deyək də, çox varlı insanlardır onlar. Aydın olur ki, onlar üçün cərimə və yaxud da ki, hətta ölkədən deport olunma belə cəza metodu deyil. Və bizim də onların cəzalanması ilə bağlı belə deyil. Əsas məsələ deyil bu. Əsas məsələ burada onlara şərait yaradan məmurların cəzalandırılmasıdır. Ən birincisi onlar ölkəyə ümumiyyətlə necə gəliblər, onun cəzalandırılması, kim təşkil edib bu səfəri. İstənilən halda Ekologiya Nazirliyinin ən yüksək komandası və birbaşa Nazir Muxtar Babaya bu məsələyə görə cavab verməlidir ictimaiyyətə. Ki, necə olur ki, onlar buna şərait yaradıblar və bu qədər ictimai qəzəbə baxmayaraq, bir həftəyə yaxın bunlar orada dirəniblər ki, orada heç bir ov baş vermir, cəmiyyəti aldatmağa çalışıblar. Və demək, bizim əlimizə bu faktlar keçməsəydi, onlar bunu sosial mediada paylaşmasaydı, Ekologiya Nazirliyi sona qədər rüsvayçı açıqlamalar verəsiydi ki, onlar ora pulla aldıqları ev göyərçinlərini öldürməyə gəliblər. Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə bildirib ki, hazırda ərazidə müxtəlif yerlərdə postlar qurulub ki, turistlər orada hərəkət etməsinlər. Araşdırmanın gedişatında bir neçə gün əvvəl Ərəb turistlərinin həmin ərazidə heyvanlarla rəhimsiz rəftar etməsi ilə bağlı məlumat daxil oldu. Bununla bağlı onları cərimə edildilər və dünən mətbuatda məlumatlar yayıldı ki, həmin ərazidə hətta ov da aparılmışdır. Və bununla bağlı dərhal biz araşdırmaya başladıq və fakt
qismən müəyyən edildi. Amma bəzi faktlar öz təsdiqini tapdı və bununla bağlı tərəfimizdən iki ərəb turisti təqribən 4000 manat civarında ovçuluq haqqında qanunvericiliyin pozulmasına görə cərimə edildilər. Və hal-hazırda bizim tərəfimizdən ümumiyyətlə yasallıq ərazisində onların hərəkətini məhdudlaşdırmaq üçün müvafiq tədbirlər görülmüşdür. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin nümayəndəsi bildirib ki, bu məsələ ilə bağlı sosial şəbəkədə bir sıra köhnə dövrlərə məxsus olan, hətta ərazisi belə müəyyən edilməyən foto və videolar yayılıb. Araşdırma apardıq. Məlum oldu ki, Acınohur yasallığının ərazisində müvafiq ərazi, 372 hektar ərazi 2017-ci ildə yerli bir vətəndaşa icarəyə verilmişdir və həmin vətəndaş müqavilə əsasında xarici qonaqları dəvət edir və onlar orada istirahət edirlər. Yəni, bununla bağlı hər hansı bir məhdudiyyət yoxdur. Bundan başqa Cavid Qara əraziyə gedərkən orada turistlərin pilotsuz uçuş aparatları ilə ov şahinlərinə təlim keçdiyini görüb və bunu videoya çəkib. O iddia edir ki, orada olarkən turistlərin çadır qurduğu ərazilərin giriş-çıxışında polis postlarının qurulduğunu və onların mühafizəsinin təşkil edildiyini görüb. Azərbaycan Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən BBC News Azərbaycancaya bildirilib ki, səslənən iddialar barədə Daxili İşlər Nazirliyində məlumat yoxdur. Qax Dövlət Təbiət Yasaqlığı 2003-cü ilin iyunun 16-sında yaradılıb. Rəsmi məlumata görə yasaqlığın yaradılmasının başlıca məqsədi Acınohur düzündə faunanın qorunması və nəsli kəsilməkdə olan heyvan növlərinin bərpa edilməsi olub. İlkin Həsənov, BBC, Bakı.